Bakıda müğənni Yaqut Nərimanı qətlə yetirməkdə ittiham olunan həyat yoldaşı barəsində həbs qəti imkan tədbiri seçilib. RTV-nin məlumatına görə, Nizami rayon məhkəməsində Anar Həşimov barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Məhkəmə təqdimatı təmin edib və Həşimov barədə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, Anar Həşimov Nizami rayonunda birgə yaşadıkları mənzildə aralarında yaranmış mübahisə zamanı həyat yoldaşı 38 yaşlı Yaqut Həşimovanı bıçaq xəsarəti ilə qətlə yetirib. Faktla bağlı Nizami rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Anar Həşimov şübhəli şəxs qismində tutulub.